Bu gün səhər saatlarında repatriyoların azadlığı və təhlükəsizliyi institutunun Azərbaycan bürosunun rəhbəri Emin Hüseynov və jurnalist bloger Mehman Hüseynovun anası Firəngiz Hüseynova dünyasını dəyişib. Kanal 13-ün verdiyi xəbərə görə bir aya yaxındır ki, ağır ürək xəstəliyi diaqnozu ilə xəstəxanada yatan Firəngiz Hüseynova hazırda siyasi məhbus həyatı yaşayan oğlu Mehman Hüseynovu görmək istəyirdi. Mehmanın bir neçə günlük də olsa azadlığa çıxması, anası ilə görüşə bilməsi üçün istimaiyyət nümayəndələri dəfələrlə əlaqədar qurumlara müraciət etsə də Mehman azadlığa buraxılmadı. Amerikanın Səsi Radiosuna müsahibə verən repartiyorların azadlığı və təhlükəsizliyi institutunun Azərbaycan nümayəndəliyinin rəhbəri Emin Hüseynov anasının ölümünü siyasi qətl adlandırıb. Azərbaycan vətəndaşlığından çıxarılan Emin Hüseynov 4 ilə yaxın müddət idi ki, siyasi mühacir həyatı yaşamaqdadır. Mehman Hüseynov isə 1 il yarımdır ki, həbsdədir. Hüseynov qardaşları uzun müddətdir ki, prinsipial mövqe tutaraq Azərbaycan mediasında son alınmaz qallardan birinə çevrilmiş Objektiv TV və Sancaq Production-a rəhbərlik edirlər. Kanal 13 olaraq Firəngiz Hüseynovaya Allahdan rəhmət, Hüseynov qardaşlarına isə səbir diləyirik.